Ulu Öndər Heydər Əliyevin 100 illiyi ilə əlaqədar Referans Medikal Qrupun təşkilatçılığı ilə 4 saylı qadın cəza çəkmə müəssisəsində sosial aksiya keçirilib. Aksiya çərçivəsində 90% məhbus müayinə olunub. Əməkdaşımız Şahnun Qasımovanın 4 saylı cəza çəkmə müəssisəsindən reportajı var. Referans Medikal Qrupun təşkilatçılığı ilə Ulu Öndər Heydər Əliyevin 100 illik yubileyinə həsr olunmuş sosial aksiya baş tutub. Ədliyyə Nazirliyinin penitensiar xidmətinin 4 saylı qadın cəza çəkmə müəssisəsində cəza çəkən qadınlar, onların uşaqları və yetkinlik yaşına çatmayanların tərbiyə müəssisələrində hər kəsə qayğı ilə şüarı altında ödənişsiz tibbi müayinələr təşkil olunub. Müxtəlif ixtisaslar aliş olan həkimlərin qəbulu keçiriləcək. Burada həkim, ginekoloq, kardioloq, pulmonoloq, nevroloq və digər ixtisaslı həkimlərin müayinəsi aparılacaqdır. Həkimlərin iştirakı ilə baş tutan aksiyada qadınlar müayinələrdən keçirilib. Nə müayinə metodu varsa, bugünkü günümüzdə həm portativ olaraq, həm kardiyoqramma, elektrokardiyoqramma çəkiliş edirik, həm ekokardiyoqramma çəkilişlər edirik. Öz növbəsində pediatrlar bu tip aksiyalara dəstəkləyib və bu addıma görə təşkilatçılara təşəkkür ediblər. Artıq uşaqların böyük bir qismini müayinədən keçirtmişik. Aktiv şikayəti olan uşaqlarımız var. Onlara uyğun tədbirlər görülüb. Daha çox ağır şikayətlərimiz xronik, daha uşaqlıq dövründən gələn şikayətlərlə əlaqədar olur. Aktiv şikayətlərimiz biraz azdır və ona uyğun olaraq adekvat tədbirlər, uyğun müayinə tədbirləri və müayinə tövsiyələri verilib, müalicələr təyin olunub. Qeyd edək ki, kütləvi tibbi müayinələr Referans Medikal Qrup Klinikalar Şəbəkəsi Azərbaycan Respublikasının Ədliyyə Nazirliyinin Tibb Baş İdarəsi ilə birlikdə Ədliyyə Nazirliyi və Ədliyyə Nazirliyi Penitensiar Xidmətinin dəstəyi və təşkilatçılığı ilə həyata keçirilib. Aksiyada 500-dən çox xidmət göstərilib və ümumilikdə 90% məhbus müayinə olunub. Şahnun Qasımova, Səbuhi Mustafayev, STV Xəbər.